Real televiziyasının Rusiya bürosu qarlı Moskvadan real tamaşaçılarını salamlayır. Rusiya Federasiyasının paytaxtı Moskva şəhərində 5-ci gün axşam saatlarından başlayan və hazırda da davam edən 36 saatlik qar yağıntısı baş verir və qeyd edim ki, qar yağıntısından sonra ekspertlərin fikrincə Moskvada qarın hündürlüyü 60 sm, Moskva vilayətində isə 71 sm olacağını bildirirlər. Bundan əlavə, qarın yağıntısı Moskva küçələrində avtomobillərin və piyadaların hərəkətində çətinlik törədir və bu çətinliyə həm də hazırda küləyin sürəti mane olur. Küləyin sürəti isə hazırda 25 metr saniyədə kimi göstərilməkdədir. Bundan əlavə qeyd edim ki, bu cür hadisə 65 il öncə qeydə alınmışdı. Rusiyada, Rusiya küçələrində yollarda olan qarlar təmizlənərək kənara çəkilir. Bu isə məhəllələrə girişi məhdudlaşdırılır, həm də avtomobillərin park edilməsində çətinliklər törədir. Bundan əlavə, Moskvada demək olar ki, həyat iflic vəziyyətinə düşüb, şəhərdə avtomobillərin tıxacı 10 bal kimi göstərilir. Bundan əlavə, qeyd edim ki, ekspertlər nəzərə çatırlar. Çatdırıblar ki, qarın yağıntısından sonra onun nəticələrini aradan qaldırmağa 8 gün vaxt lazım olacaq. Bundan əlavə qarın yağıntısı həm də Moskva aeroportlarında bəzi beynəlxalq və daxili reyslərin də təxirə salınmasına gətirib çıxarıb. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.